Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Bakı Şəhər İcra Hakimiyyəti Azərbaycan Xalq Hərəkatının mayın 25-ində təyin etdiyi mitingə razılıq verməyib. Bu haqda məlumat verən Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğlu bildirib ki, Azərbaycan Xalq Hərəkatı miting keçirəcəyini elan etdikdən sonra qurumun idarə heyətinin 26 üzvündən 19-u saxlanılıb. Bakı Şəhər İcra Hakimiyyəti Azərbaycan Xalq Hərəkatının mayın 25-inə təyin etdiyi mitingə razılıq verməyib. Bu haqda Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğlu məlumat verib. Stat, mayın 22-sində mən Bakı Şəhər İcra Hakimiyyətinə çağırıldım. Orada mitingə razılıq verilmədiyi bildirildi. Bundan sonra Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə, daha sonra isə Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edildim. Hər iki qurumda icazəsiz mitingə cəhd olarsa, qarşısının amansızlıqla alınacağı barədə xəbərdarlıq etdilər. Statın sonu. Şakiroğlunun sözlərinə görə Azərbaycan Xalq Hərəkatı miting keçirəcəyini elan etdikdən sonra qurumun idarə heyətinin 26 üzvündən 19-u saxlanılıb. İdarə heyətinin azadlıqda qalan 7 üzvü mayın 23-də Liberal Demokrat Partiyasının qərargahında fövqəladə iclas keçirəcək. İclasdan sonra isə saat 13-də mətbuat konferansı olacaq. Öz növbəsində rəsmi qurumlar Xalq Hərəkatının bəyanatlarına və idarə heyətinin üzvlərinin saxlanılması barədə məlumatlarına hələ münasibət bildirməyib. Bugün Rusiya səfirliyi yaxınlığında Moskvada həbs olunan jurnalist Fuad Abbasova dəstək məqsədi ilə növbəti aksiya keçirilməsinə cəhd edilib. Aksiyanın qarşısı polis tərəfindən alınıb. Mayın 23-ü bir qrup fəal Moskvada saxlanan jurnalist Fuad Abbasova dəstək məqsədi ilə Rusiyanın Bakıdakı səfirliyinin qarşısında aksiya keçirməyə cəhd edib. Amma polis aksiya iştirakçılarına maniyə yaradıb, onların səfirliyə daha çox yaxınlaşmasına imkan verilməyib. Aksiya iştirakçıları Fuad Abbasova ədalət və azadlıq tələb ediblər. Onlar həmçinin jurnalisti saxlanarkən polislərin zor tətbiq etdiyini vurğulayaraq onların cəzalandırılmasını istəyiblər. Fuada olan təhqir Azərbaycana təhqir deməkdir. Fuad jurnalistdir və haqq sözünü deyib, ona görə də ona qarşı belə haqsızlıq edilib deyə aksiya iştirakçılarından biri vurğulayıb. Onlar əllərində Fuad Abbasovu dəstəkləyən plakatları tutaraq azadlıq şüarı səsləndiriblər. Aksiya iştirakçıları qətnamələrini səfirliyə təqdim ediblər. Təşkilatçıların deməsinə görə qətnaməni binanın qarşısında onlardan alan şəxs bildirib ki, Rusiyadakı Azərbaycan səfirliyi ilə sıx əməkdaşlıq edirlər. Məsələnin qanun çərçivəsində sonunu gözləmək lazımdır. Xalq olsa maşınlar Azərbaycan xalqına təhsil. Biz Fuad Abbasova azadlıq tələb edirik. Səbəb də ona ibarətdir ki, Fuad Abbasov həqiqətən də Azərbaycan və Türk dünyasının qəhrəmanıdır. Məqsəd hamı kimi, hamı necə məndələ, məqsəd aydındır. Fuad nə, Bakıya dönməli yox, Fuad orada işini davam eləməlidir. Çünki orada Fuaddan başqa heç kim bu işləri eləməyəcək. Ora yox, səhəndik Вот позволь выйдет и лично перенимут нас. Я лично послу передам документ этот, лично вот то, что вы написали. Единственное, вот все обращения, просьба тогда и журналистов своих тоже, кто, от кого надо было документы написать, что давайте уберем. Вот. Поэтому ваши требования я передам послу. Российское государство нарушает права человека. Есть нарушение. За правду. Есть нарушение. Зачем про правду арестовать? Он не сбивает человека. Вы нарушаете права человека. Это заказ. Во-первых, когда если человека задерживают, всегда спокойно. Если человек сопротивляется, он не сбивает. Расизм, фашизм. Покажите мне ваше сопротивление, да? 300 лет мы это уже. Есть российская правоохранительная система. Есть российская миграционная служба. Мы российское посольство. Его задержали в гражданском. Он не знал. Он думал, это бандиты, поэтому оказалось. Давайте мы так договоримся. Вы официально подготовили документ. Да. Я этот документ получил, прочитал. Я этот документ официально от вас передам сегодня нашему руководителю посольства. А вчера вам предоставляли? Вчера вчера была предоставлена только фотография. Послушайте меня, пожалуйста. Да, ага. Вы пришли непонятно кто, непонятно что. Просто вы граждане Азербайджана. Как это не кто?
Во-первых, послушайте, каждый гражданин Азербайджана, я гражданин России, я от российского посольства. Завтра миллионы граждан могут здесь оказаться. Я говорю про то, что... Это не остановит. Это именно нашего народа. Послушайте меня, пожалуйста. Ваши правоохранительные органы, я не кричу. Я абсолютно спокойно же с вами разговариваю. Ваши, вы признаете, что ваши правоохранительные органы поступили... Зверски, я этого не признаю, потому что если вы признаете, вы здесь находитесь в Азербайджане. Так, а как покажете, что столько нелегалов у вас там? Всех избивают, что ли? У вас... Azərbaycan səfirliyinin əməkdaşları mayın 18-də Moskvada saxlanılan jurnalist Fuad Abbasovla görüşüblər. Səfirlikdən bütün lazımi tədbirlərin görüldüyü bildirilib. Hazırda jurnalistin Azərbaycana deportasiya edilməsi üçün prosedurlar həyata keçirilir. Azərbaycan səfirliyinin əməkdaşları Moskvada saxlanılan Fuad Abbasovla görüşüblər. Fuad Abbasovun Rusiya Daxili İşlər Nazirliyinin Ximki şəhəri üzrə polis idarəsinin əməkdaşları tərəfindən saxlanılması Azərbaycanın Rusiyadakı səfirliyinin nəzarətindədir. Bildirilir ki, səfir Polad Bülbüloğlunun göstərişinə əsasən, mayın 20-sində konsulluq şöbəsinin əməkdaşları onunla Moskva vilayətinin Karalyov şəhəri üzrə əcnəbilərin müvəqqəti saxlanma mərkəzində görüşüb. Mayın 18-də Azərbaycanlı jurnalist Fuad Abbasov Moskvada saxlanılıb. Fuad Abbasov Rusiyanın paytaxtı Moskva şəhərində yaşayır və burada fəaliyyət göstərir. Onun Rusiyadan deportasiya edilməsini buradakı bir neçə Azərbaycanlı icması tələb edib. Bu tələblə məhkəməyə də müraciət ediblər. Hazırda jurnalistin Azərbaycanı deportasiya edilməsi üçün prosedurlar həyata keçirilir. Azərbaycan naminə Demokratiya Hərəkatının həmsədri sabiq səfir Arif Məmmədov hərəkatın həmsədri vəzifəsindən və hərəkatdan istefa verdiyini bildirib. O, bu barədə Facebook səhifəsində məlumat paylaşıb. Hərəkatdan bildiriblər ki, Arif Məmmədovun bu bəyanatı gözlənilməz olub. Keçmiş diplomat Arif Məmmədov mayın 22-sində Azərbaycan naminə Demokratiya Hərəkatının həmsədr vəzifəsindən və hərəkatdan istefa verib. Bu barədə o Facebook səhifəsində məlumat paylaşıb. Arif Məmmədov istefasının səbəblərini açıqlaması da bildirib ki, siyasi baxışlarında və mövqeyində heç bir dəyişiklik yoxdur. O deyib ki, andın idarə heyətinin üzvlərinin istefası barədə əvvəlcədən məlumatlandırmayıb. Çünki düşünüb ki, öncədən desə dostları onun fikrini dəyişdirməyə çalışacaqlar. Arif Məmmədovun istefası haqda Ant Hərəkatı açıqlama yayıb. Bildirilib ki, hərəkat daxilində hər hansı fikir ayrılığının olmadığı bir dövrdə belə bir bəyanatın verilməsi Ant Hərəkatı idarə heyəti üçün gözlənilməz olub. Arif Məmmədov 2015-ci ilin mayında hakimiyyəti tənqid etdikdən sonra vəzifəsindən azad edilib, ardınca onun barəsində cinayət işi açılıb və o beynəlxalq axtarışa verilib. Vəzifədən kənarlaşdırıldıqdan sonra Belçika Krallığından siyasi sığınacaq alıb. Avropa Məhkəməsi Azərbaycanla bağlı qərar verəcək. Real Partiyasının sədri İlqar Məmmədovla bağlı olan bu qərar Avropa Şurası Nazirlər Komitəsinin müraciəti əsasında qəbul edilib. Avropa İnsan Haqları Məhkəməsinin Böyük Palatası mayın 29-da Azərbaycanla bağlı bütün Avropa İnsan Haqları Məhkəməsinin məkanını təsirləndirəcək bir qərarını açıqlayacaq. Söhbət İlqar Məmmədov işi ilə bağlı növbəti qərardan gedir. Avropa İnsan Haqları Məhkəməsinin xəbərinə görə, qərar Avropa Şurası Nazirlər Komitəsinin müraciəti əsasında qəbul edilib. Avropa Şurası Nazirlər Komitəsi müraciətində hesab edib ki, Azərbaycan hökuməti siyasi fəaliyyətini məhdudlaşdırmaq niyyəti ilə həbs etdiyi siyasətçi İlqar Məmmədovu Avropa İnsan Haqları Məhkəməsinin qərarına rəğmən azad etməyib. Bununla Azərbaycan Avropa Şurasındakı öhdəliklərinin pozuntusuna yol verib. Avropa İnsan Haqları Məhkəməsi tarixində belə məzmunlu qərarı ilk dəfə verir. Narkotik ittihamı ilə həbs olunan Baku Press Milli İnformasiya Agentliyinin rəhbəri Şəfəq Ağacanın saxlandığı Bakı İstintaq Təcridxanasında aclıq etdiyi bildirilir. Bu barədə onun Facebook hesabında məlumat yayılıb. Penitensiyar xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən isə bildiriblər ki, Şəfəq Ağacan aclıq etmir. Baku Press Milli İnformasiya Agentliyinin həbsdə olan rəhbəri Şəfəq Ağacanın saxlandığı Bakı İstintaq Təcridxanasında aclıq etdiyi bildirilir. Bu barədə onun Facebook hesabında mayın 22-sində məlumat yayılıb. Sayt rəhbərinin adından yayılmış açıqlamada qeyd olunur ki, Bakı Şəhər Baş Polis İdarəsində onunla bağlı istintaq qərəzli aparılır. Gündən günə ölümə yuvarlandığımı hiss edirəm. Buna görə də mayın 21-dən aclıq aksiyasına başlayıram. Əgər öləcəyəmsə, haqsızlığa üzülərək yox, haqqımı tələb edərək ölmək istəyirəm. Şəfəq Ağacanın Facebook hesabında belə yazılıb. Şəfəq Ağacanın yaxınları Facebook hesabında yazılanların ona aid olduğunu və aclıq aksiyasına başladığını bildiriblər.
Onu da əlavə ediblər ki, baş verənlər onun səhhətinə də kəskin təsir edib. Bir neçə dəfə təcridxanada vəziyyəti pisləşib, ona tibbi yardım göstəriləndən sonra nisbətən yaxşılaşıb. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov bildirib ki, Şəfəq Ağacan həbs qəti imkan tədbirinin dəyişdirilməsi tələbi ilə aclıq aksiyası keçirilməsi barədə təcridxana rəhbərliyinə müraciət edib. Ona hüquqlar izah olunub, onunla aparılmış profilaktik iş nəticəsində o fikrindən daşınıb. Aclıq aksiyası keçirməməsi barədə təkrar ərizə ilə müraciət edib. Beləliklə, su və qida qəbul etməyə başlayıb. Bugünə çatdıracaqlarımız bu qədər əziz tamaşaçılar. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.